Tahminen saat 3 sıralarında yoldaşımla Razin tərəfdən gedmişdi Adıyalı almağa. Orada qaydanda bazar tərəfdən gələndi ki, o Lotus yanan yerdə aşağı spuska neftçilər tərəfə gedir. Bazara çat, Lotus'a çatmamış, orada bazarda ara var. Orada bir dənə qazeldir almışdı, mal boşaldırdı. Bir maşınlıq yol qalmışdı. Mən keçəndə o yolla, arxada da maşınlar dayanmışdı, probkaydı. Çatmamış, tanımayan vətəndaş maşını, əlində telefon, sola dönəndə baxmamış, gəldi biz toquşduq bir yerdə. Biz toquşduq, sonra vətəndaş maşını verdi, aman ki, yerində parkovkaya, o parkovkadan çıxırdı. Verdi parkovkaya, mən də verdim qırağı maşına ki, probka olmasın. Yəni danışaq, indi azərbaycanlıyıq da biz. Mən ayrı vətəndaş, o ayrı vətəndaş. Mən tanımıram, onu mənə tanımır. Ha, düşdük söhbət eləməyə, oturmuşdu maşında. Ha, nəsə çıxmadı, çıxmadı yoldaşım da yanımda. Ha, birdən açdı qapının, qayıtı pis-pis söhüşlər. Sən neynisən, körsən, görmüsən. Elə bir günahkar mənim, qəzanı yaradan o, günahkar mən çəkdim. Nəsə, o söydü, mən söydüm, o söydü, pis söylər, mən söydüm. Ha, sonra istəyini götürdü, başımı bir dənə yumruqla vurdu bu tərəfdən. Ha, mən gəldim üstünə şey eləmə, götürdü, nə bilməm əlimdə, nə atvörka vardı, atvörkanı. Buramı çəkdi. De. Bu neyin yarasıdır? Bu, əmənki o adam, tanımıyor adam da, vətəndaş. Atvörkanı mənə cızdı belə 3 dəfə. Mən də getdim üstünə. Yox, mən biraz belə oldumu, itirdim özümü. Sonra yoldaşım başladı qışqırmağa, onun üstünə yoldaşımı itələdi. O getdi maşın tərəfə oturmağa, yoldaşım qoymadı, qapını bağlandı, qapının arasında qaldı. Yoldaşımın da bax, izi var orada, əlində göstərəcək sizə. Yəni belə olub. Bağışı bunun özü təxribat Böyle. ki, durduq yerdə bir insanı bu qədər şərriyirlərsə də insanlar, onda uşaq bunun özü həqiqətən təxribat. Yani yoxlada bilirsiniz, mənim nəyim var, nəyim yoxdur. O yalanlar media yazır ki, orada bu təxribatçıdır. Şey eləyib. Nə deyim mən ona? Belə şeydən sonra yani mən indi bilməyəcəm işdə nə olacaq, nə olmayacaq. Yani görürsünüz indi işimə görə də problem olacaq. Yani bütün medyada elə şey eləyiblər ki, yani indi mən qalmışam belə. Mən bilmem, mən işdən çıxacaq işdən. Prosta mən qorxuram, mənim 2 dənə balam qalacaq belə. Aç, aç, susuz. Kim baxacaq? Kim baxacaq ona?